Rusiya və Ukrayna arasındakı müharibə 300 günə yaxındır ki, davam edir. Hər iki tərəf atəşkəsi rədd edib və hazırda müharibəni dayandırmaq üçün heç bir danışıqlar aparılmır. Hərbi ekspertlərin fikrincə, Rusiya yeni ildə geniş miqyaslı əməliyyatlara başlaya bilər. Ətraflı sujetdə. Ukrayna və Rusiya arasında müharibə davam edir. Rusiyanın Xerson vilayətinin Stepanivka şəhərini atəşə tutması nəticəsində azı bir nəfər ölüb, iki nəfər yaralanıb. Eyni zamanda bölgədə yerləşən humanitar sığınacaq və xəstəxana da vurulub. Donetsk bölgəsində də şiddətli döyüşlər hökm sürür. Ukrayna qərbin dəstəyi ilə Rusiya raketlərinə qarşı hava hücumundan müdafiə sistemini ciddi şəkildə gücləndirib, lakin daha təkmil silahlara ehtiyac olduğu bildirilir. Ukrayna prezidenti Volodimir Zelenski dünya ictimaiyyətinin ünvanladığı video müraciətində Rusiyanın törətdiyi terror hücumlarının qarşısını almaq üçün tərəfdaş ölkələrin Ukraynaya hava hücumundan müdafiə sistemləri göndərmələrinin vacib olduğunu qeyd edib. Zelenskinin sözlərinə görə Rusiyanın terror üçün imkanları nə qədər az olarsa, sülhü bərpa etmək bir o qədər asan olacaq. Rusiya xalqımıza qarşı apardığı bu müharibədə hər növ silahdan istifadə edir. Heç bir vəsait əsirgəmir. Onların 4000-dən çox raketi var. Bunun qarşısını almaq lazımdır. Bu həftə biz Avropa İttifaqından, Birləşmiş Ştatlardan, eləcə də tərəfdaş ölkələrdən göstəriləcək dəstəklə bağlı müzakirələr apardıq və qərarlar qəbul etdik. Ukraynaya göndəriləcək yardıma müdafiə və enerji dəstəyi, eləcə də makromaliyyə yardımı daxildir. Amma hələ görüləsi çox iş var. Təsdiqini və icrasını gözləyən mühüm qərarlar var. Bizə etibarlı hava hücumundan müdafiə sistemləri lazımdır. Bununla Rusiyanın raketlərlə həyata keçirdiyi terrorun qarşısını almaq olar. Rusiyanın Ukraynada həyata keçirdiyi müharibə Avropa siyasətinin əsas gündəm məsələsi olaraq qalır. Almanya kansleri Olaf Scholz rəsmi Berlinin Ukraynaya 2023-cü ildə bir tərəfli qaydada qərb modeli tank verməyəcəyini deyib. O ölkəsinin Ukraynanı bacardığı qədər dəstəklədiyini, NATO ilə Rusiya arasında birbaşa qarşı durmanın qarşısını aldığını bildirib. Scholz'un sözlərinə görə Almanya tərəfindən heç bir tək tərəfli hərəkət olmayacaq. Hökumət başçısının sözlərinə görə bu siyasət gələn ildə qüvvədə olacaq və almanların əksəriyyəti bunu düzgün addım hesab edir. Belə bir vaxtda Rusiyanın müdafiə naziri Sergey Şoygu Cənub Hərbi Dairəsinə işgüzar səfər edib və Ukraynada hərbi əməliyyatlar aparılan ərazilərdə qoşunların qruplaşdırılmasına baxış keçirib. Bu barədə Rusiya Müdafiə Nazirliyi məlumat yayıb. Müdafiə Nazirliyinin yaydığı kadrlarda Şoygu helikopterlə qoşunların yerləşdirildiyi əraziləri gəzdiyi, Ukraynanın işğal altındakı bölgəsində bölmələrin ön mövqelərini, istehkam və müdafiə xətlərini yoxlaması əks olunub. Ukraynanın yüksək səviyyəli rəsmiləri Rusiyanın yeni ildə geniş miqyaslı hücuma başlaya biləcəyinə dair işarələrin olduğunu bildiriblər. Onların fikrincə hücum Donbasın şərqində başlaya bilər, hətta paytaxt Kiyevdə hədəf alına bilər. Qərbli ekspertlər isə Rusiyanın uğurlu quru əməliyyatlar aparmaq imkanlarının sürətli azaldığını vurğuluyurlar. Britaniyanın ən yüksək rütbəli hərbi zabiti Admiral Tony Radakin müharibənin bundan sonra daha da pisləşə biləcəyini və Rusiyanın artilleriya arsenalında ciddi çatışmazlıqların olduğunu söyləyib. Ukraynanın müdafiə naziri Aleksey Resnikov da Rusiyanın fevralda geniş miqyaslı hücum planlaşdırdığına dair işarələrin olduğunu deyib. O səfərbərlik çərçivəsində orduya çağırılan 300 min ehtiyat əskərin yarısının təlimlərini tamamladıqdan sonra cəbhəyə göndərilməsi ilə sözügedən hücumların başlaya biləcəyini açıqlayıb. Rusiyanın qələbə qazanmaq üçün yeni həll yolları axtardığını deyən Resnikov bu məqsədlə daha çox Rusiya vətəndaşlarının müharibəyə göndəriləcəyini düşündüyünü bildirib. Ekonomist jurnalı isə Rusiyanın yeni hücumunun yanvarda, lakin daha çox yazda ola biləcəyini proqnozlaşdırır. Ukrayna Baş Qərargahının rəisi general Valeri Zaloşna deyib ki, Rusiyanın 200 minlik yeni hərbi qüvvə hazırladığına və Kiyevi ələ keçirmək üçün yeni cəhdlər edəcəyinə şübhə yoxdur. Onun sözlərinə görə Rusiya tam hazırdır və ölkəsinin mühüm strateji vəzifəsi ən pis halda yanvarın sonunda başlayacaq müharibəyə hazırlaşmaqdır.